İrandan gələn Azərbaycan vətəndaşlarının Astara rayon mərkəzi xəstəxanasındakı şəraitlə bağlı sosial şəbəkələrdə yaydıqları görüntülərə aydınlıq gətirilib. Təbibdən bildirilib ki, qrupun rəhbərliyi rayon mərkəzi xəstəxanasında mövcud şəraitlə yerində tanış olub və yol verdiyi nöqsanlara görə baş həkim Əlifsəd Əliyev işindən azad edilib. Bundan başqa xəstəxana gömrük keçid məntəqəsinə yaxın ərazidə yerləşdiyindən karantin bölgəsi kimi istifadə olunması qərarı alınıb. Bu baxımdan xəstəxananın lazımi vasitələrlə təmin olması istiqamətində işlər davam etdirilir. Xatırladaq ki, yayılan görüntülərdə Azərbaycan vətəndaşlarının Astara xəstəxanasında 6 saat gözlədikləri virusla bağlı hər hansı qabaqlayıcı tədbir görülmədiyi bildirilib. Tibb işçisi onlara yalnız palatalarda gözləməyə təklif edib.